Münfətin təhlükəsizlik konfransında iştirak edən Amerika Birləşmiş Ştatlarının vitsek prezidenti Kamala Harris əsas təyyarədəki nasazlıq səbəbindən Boeing C-17 Globemaster hərbi nəqliyyat təyyarəsi ilə Abşəqaydacaq. Qalansuz xəbər verir ki, bu barədə jurnalist Jennifer Jacobs Twitterdə paylaşım edib. Vitsek prezidentin mavi və av təyyarəsi xarab oldu. Kamala Harris Almaniyadan Amerika Birləşmiş Ştatlarına Boeing C-17 Globemaster hərbi təyyarəsi ilə qayıdacaq deyə jurnalist vurğulayıb.